Bəli, əgər insan sünnəti daimi qılansa, yəni girir məscidə, cəmaata qoşulur birinci fərzə və sonra sünnətləri qəza edə bilər. Onun fiqh elmində qayda var ki, deyir ki, vaqtun nəvafili əvsa'u min vaqtil faraidi. Deyir ki, nafilələrin vaxtı fərzlərin vaxtından daha genişdir. Yəni, fərzin vaxtını bu vaxtdan bu vaxta qədər ötürmək qətiyyən olmaz. Üzür halı istisnadır. Mən nəmə an salatin əv nəsiyəhə fəliyusəlliyəhə idə zəkərə. Kim əgər bir namazı yatıb qalarsa və yaxud da unutarsa, üçüncü hal ola bilməz. Ya unutqanlıq, ya yatıb qalmaq. Üçüncü hal yoxdur. Ya da xəstəlik özündən getmək, o da yəni təbii ki, yatmağa ilhaq olur. Başqa, yəni deyə bilməzsən ki, bu namazı yəni bəzi qardaşlarımız var, Allah islah eləsin yəni. Namaz yəni görürsən ki, bəzən ikinci plana keçir. Fərzin vaxtı böyük günahlardandır. Namazı qəza etmək böyük günahdır sənə. Dəlil nədir? Evet. Bəli. Bu böyük günahı Bu böyük günah dəlildir ki. Yaxşı, bir dənə sual verin. Mən sizə sual verim. Vay olsun ki, namaz. Nə namazlar? Əhsən. Yəni o böyük günah olmağa dəlil nə? Hardan? Şahid hissəsi. Ha? Yaxşı, böyük günah necə bilinir? Əhsən. Lənət gəlirsə, əzab gəlirsə, dünyada ikən hədd cəzası varsa bu böyük günah. Burada da vay gəlirsə, vay nədir? Əzabla vaiddir də, vaid. Eğer vaid gəlsə, Allah sağlık ki, vay lülü müsallin, əlləzi hün ansalətihim. O kəsler ki, namazlarından qafildirlər, onların vay olsun hallarını. Namazda qafilliklərdən bir də nədir? Namazı qəza etmək. Həmçinin xüsusən namazı yatıb qalanlar üçün, sübh namazını yatıb qalanlar üçün nə var? Cəhənnəm əzabı var. Ha. Yəni, qəbir əzabı var. Qəbir əzabı var onlara. Yəni, hədisdə gəlir. Bu əzabın gəlməsi nəyi bildirir? Bu əməl böyük günahlardan. Ona görə fərzlərin vaxtı geniş deyil. Necə genişdir? Ümumən namazların vaxtı başqa ibadətlərə baxanda genişdir. Yəni, sən bu ibadəti bu vaxt girəndən vaxt çıxana qədər istədiyin vaxt əda edə bilərsən. Təbii ki, orada da nə var? Yəni, var vaxt ixtiyari, vaxt daruri. Vaxt ixtiyari nədir? Yəni, ixtiyari vaxt. Yəni, sən bu vaxt ərzində qılsan, günah daşınmasın. Namaz girib, müəyyən vaxt, namazın ilk vaxtları, 15 dəqiqə, 20 dəqiqə, yarım saat. Bu ərzində sən günah daşımırsan, məğrib namazı istisnadır. Məğrib namazı girdi, qılmalısın. Çünki onun vaxtı daha qısadır. Mənlər vaxt ixtiyari. Bir var vaxt daruri. Əsr namazın girib, günəş hələ parlaq. Parlaq olana qədər nədir? Vaxt ixtiyaridir. Ondan keçdi, günəş saraldısa nədir? İnsan artıq günaha gedir. Vaylülül müsallim. Və səhlənkarlıq gedir namaz. Nə qədər geciktirirsən çıxmağa yaxın o qədər, yəni artıq insan harama düşür. Aydındır məsələ fərzlərdə. Amma nafilələrdə vaxt genişdir. Yəni, nafiləni namazdan qabaq qıla bilmədin, sonra qıl. Təbii ki, bu da üzrə görə olmalı. Bəzən məsləhətə görə ola bilər. Necə ki, hədisdə gəlib ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, o qəbilənin adamları məni məşğul etdiyi üçün mən zöhrün sünnətini qıla bilməmişdim. Nə vaxt qılır? Əsrdən sonra qılır. Bu dəlilə görə və həmçinin sahabi radiyallahu anh sübh namazının fərzindən sonra durub iki rükət namaz qılanda Allah Rəsulü sallallahu aleyhi ve sellem soruşur. Deyir ki, sən nə qılırsan? Deyir ki, ya Rəsulullah, iki rükət sübhün sünnətini qılıram. İqrar edirəm. Demir ki, olmaz qılmaq. İqrar edirəm. Lakin özü başqa vaxtı deyir ki, gün çıxandan sonra saxlasan daha yaxşı olar. Yəni ona görə ki, kim sübh namazı sünnətini çatdıra bilmədi cəmaata. Cəmaata qoşulur. Sünnəti istəyir, yəni sübh namazından gün çıxan vaxta qədər qıla bilər və yaxud da gün çıxandan sonra qıla bilər. Allah bilir. Aydın da. Yəni ki, o Bəli. çox məlum namazı var bir şey oldu. Aha. Gidiyordum ki, evet. Ha. Bana yedim. Bir nefer iki kişi. Biz namaz var yoksa son gözlemeli. Yok, namaz yani gözleme olmaz kimse. Yani kimse gelecek, biz de ona göre geciktirecek. Yok.
olmaq. Yəni vaxt girdi qılınmalı. Hətta evdə ev əhli görsən ki, insanı bəzən gecikdirir namaz. Dəstəmazlar, xüsusən əgər ev əhli böyükdürsə. Hətta o halda belə gecikdirmək olmaz. Qılırsan və ya yəni ümumən namaza hazırlaşmaq lazımdır. Namaza kişi hazırlaşdırmalı. Bax, diqqət elə bu faydaya. Allah Azze ve Celle deyir ki, Kur'an-ı Kerim'de ki, وَأْمُرْ اَهْلَكَ بِالصَّلَاةِ وَاسْتَبِرْ عَلَيْهَا لَا نَسْأَلُكَ رِزْقًا. Deyir ki, وَأْمُرْ اَهْلَكَ بِالصَّلَاةِ وَاسْتَبِرْ عَلَيْهَا لَا نَسْأَلُكَ رِزْقًا. Deyir ki, əhli ve namazı emr ilə. Sonra deyir ki, وَاسْتَبِرْ عَلَيْهَا. Demedi, وَاسْتَبِرْ عَلَيْهَا. Deyir, وَاسْتَبِرْ عَلَيْهَا. İstibar nedir? Şey? Haşi. Güclü forması səbəb, şiddətli səbəb. Deyir ki, demədi ki, namazı ailənə əmr et və səbr et. Dedi, namazı əmr et və şiddətli səbirli ol. Dedi ki, bax, İbn Qeyyim rahimehullah nə deyir? Deyir ki, səbrin imanda yeri başın cəsəddəki yeri kimidir. Şiddətli səbrə ehtiyac var. Vaxtı-vaxtında əmr eləyəsən namazı. Sonra fikir ver, deyir, əgər alimlər nədir? Əgər insan ailəsindən namazı əmr eləyərsə, bu ruzinin axtarının səbəblərindən. Çünki Allah Azze ve Celle həmin ayda deyir ki, Lə nəsəlükə rizqa. Səndən ruzi istəmirik. Yəni, ailəvə ruzin verəcək biz. Yəni, bu səbəbdir ki, sən ruzini artıracaq. Və həmçinin ailənin namaz qılması üçün dua var. Quran-ı Kerimdə varid olur. Rabbi cəalni cədi, müqimə salati və min zürriyyəti Rabbana ve teqabbel dua. Ey Rabbim, məni və zürriyyətimi namaz qılanlardan et və sən həqiqətən duaları qəbul edənsən. Yəni, fikir ver, dua. Dua bütün xeyrin açarıdır, necə ki, qabaqki dəstə keçdi. Çoxlu dua et, təsirini görəcəksən. Allah bizi müvəffəq edəsin. Allah bəyir, Allah. Allah. Bəli, qoşulub qula bilərsiniz. Bunu alimlər deyirlər ki, deyirlər, sünnəti qılanın arxasında fərzi və fərzi qılanın arxasında sünnəti qılmaq problem yoxdur. O var. Dəlil də Muazın hədisidir. Muaz radiyallahu Muaz radiyallahu özü gəlirdi Allah Rəsulü sallallahu aleyhi ve sellemin yanında fərzi qılırdı. Və sonra gedirdi qövmünə, özü sünnət qılırdı, amma qövmünə qılırdı. Qövmü fərzi qılırdı. Çünki o deyir, alimlər deyir ki, heç vaxt o Allah Rəsulü sallallahu aleyhi ve sellemlə bərabər fərzi buraxmazdı. Çünki o ilə olan namaz başqa savabı var. Və sonra gedib qövmünə sünnət, özü sünnət qılırdı, nafilə olurdu özü üçün. Qövmü arxasında fərz qılırdı. Əgər sünnət qılanın arxasında fərz qılmaq icazəlidirsə, əksi minbəbi nə olur? Ha? Sual. Dörd lükətli nafilə kimi qılır. Yəni nafilə ibarət kimi, əlavə ibarət kimi. Qövmünə namaz qıldırır. Yəni sahabilər var idi. Hətta yəni gedir Allah rəsuluna qılırdılar, sonra gedib öz qövmlərinə namaz qıldırırlar. Əgər üçün fətkəsə mən dörd şey edəm. Necə? Siz o kişinin iki rükət, yəni o imamdırsa, əgər o imamdırsa, o qılıb qutarır, siz gözləyirsiniz. Sonra siz davam edirsiniz. Bəlkədən sonra özüm tək. Hə, bəli. Bəli, bəli. Bəli, bəli. Bəli, bəli. Bəli, bəli. Bu, həmçinin, yəni məhciddə ikinci cəmaat qılmağa icazə olan hədislərdən biridir. Təbii ki, fitnə olmaz. Nusaymə rahiməllullah buyurur ki, bu hədis açıq-aşkar dəlildir ki, o adam fərz namazına gecikmişdi. Allah Rəsulü sallallahu aleyhi ve sellem onu cəmaat şəkildə qılmaqdan istədi. Yəni, kim sizdən qardaşına hədiyə edər və Abu Bakr Sıddiq radiyallahu anh durur, ona hədiyə edir, yəni onunla bərabər namaz qılır. Allah bilir, Allah bilir. Aydın, sizin sualınız o idi də, cavab oldu da yoxsa? Kifayət tamam.